ABŞ Müdafiye Naziri Ukrayna'nın Kherson, Kharkiv yaxınlığında döyüş meydanında uğur kazandığını bildirir. Texas ştatının Uvalde şəhərində yenidən silahlı insident baş verib. Toğrul Vəliyev dünya bazarında qıtlıq və yüksək qiymət artımının Azərbaycana təsirlərindən danışıb. İndi isə daha ətraflı. ABŞ-ın müdafiə naziri Lloyd Austin deyir ki, Ukrayna qüvvələri iki əks hücumda döyüş meydanında uğur əlamətləri göstərir və Birləşmiş Ştatlar Kiyevi işğalçı Rus qoşunlarına qarşı döyüşdə lazım olduğu müddətcə dəstəkləyəcək. Austin'in sentyabrın 9-unda Praqada açıqlamaları Ukrayna qüvvələrinin Kherson vilayətinin cənubunda və ölkənin ikinci ən böyük şəhəri olan Kharkivdən Şərq və Cənub Şərqdə yerləşən rayonlarda irəliləyiş əldə etdiyinə dair artan dəlillərdən sonra verilib. Artıq bir neçə həftədir ki, Kherson böyük döyüşlərin diqqət mərkəzində olsa da, Kharkivdən bir neçə gün ərzində yüksək sürətlə hücumlar həyata keçirilib. Biz indi Kherson'da uğur görürük deyə Austin Praqada Çexiyalı həmkarı Yana Çernaçova ilə görüşdən sonra jurnalistlərə bildirib. O həmçin əlavə edib ki, biz Kharkivda müəyyən uğurlar görürük və bu çox ümid vericidir. Prezident Vladimir Zelenski sentyabrın 8-də gecə saatlarında etdiyi video müraciətində Ukrayna qüvvələrinin son bir həftə ərzində onlarla yaşayış məntəqəsini azad etdiyini və 1000 kvadrat kilometrdən çox ərazini Rusiya qoşunlarından geri aldığını iddia edib. Rusiya rəsmiləri cəbhə zonası və Ukraynanın uğurları barədə heç bir şərh verməsə də, Rusiya yönlü hərbi blogerlər bir neçə gündür hər iki yerdə cəbhə xəttində baş verən böyük qarşı durmaları sənədləşdirirlər. Lakin bununla belə sentyabrın 9-da Kharkivin işğal olunmuş rayonlarına Rusiya tərəfindən təyin edilmiş administrator Rusiya 24 telekanalına bildirib ki, Ukrayna rəsmiləri şərq bölgəsində əsaslı qələbə əldə ediblər. İndi vəziyyət kifayət qədər ciddidir. Müdafiəmizin pozulması faktının özü artıq Ukrayna silahlı qüvvələri üçün mühüm qələbədir deyə Vitali Hançev bildirib. Sentyabrın 8-də ABŞ rəsmiləri Ukraynaya növbəti 675 milyon dollarlıq hərbi yardım paketi eləcə də həmin gün Avropada təhlükəsizliyin gücləndirilməsi üçün 2 milyard dollar dəyərində yardım ayrıldığını elan edib. Ağ Ev Kraliça 2. Elizabetə matəm saxlayır. Prezident Joe Biden uzun müddət hakimiyyətdə olan monarxın Britaniya ilə ABŞ arasında möhkəm əlaqələrə mühüm töhfə verməsindən danışır. Bunu keçmiş prezidentlər də daxil olmaqla tanınmış Amerikalıların ona olan hörmətindən də görmək mümkündür. Kraliça 2. Elizabeth 1600 Pensilvaniya ünvanında yaxşı tanınırdı. Ağ Evin Tarix Assosiasiyasının bildirdiyinə görə o buraya 4 rəsmi səfər edib, 5 dəfə şam yeməyi, 2 dəfə isə qeyri-rəsmi səfərlə gələrək ABŞ prezidentləri ilə digər dövlət başçılarından daha çox görüşüb. Cümə axşamı prezident Joe Biden onun vəfatı münasibəti ilə bayrağın endirilməsinə göstəriş verib. Onun ölüm xəbəri Ağ Evə mətbuat katibi Karen Jean-Pierre jurnalistlərlə briefing keçirərkən gəlib. Ürəyimiz və düşüncələrimiz Kraliçanın ailə üzvləri Böyük Britaniya xalqı ilədir. Kraliça ilə 3 dəfə görüşən Biden onun ABŞ-ın ən güclü müttəfiqi ilə əlaqələrini gücləndirdiyinə inanır. Britaniyanın ən uzun müddətli monarxı olan 2. Elizabeth həm də özünü idarənin tərəfdarı idi. 1991-ci ildə Konqresin birgə iclasında çıxışı zamanı o, ABŞ və Britaniyanı demokratiya ruhunun birləşdirdiyini deyib. Kraliça həyatı boyu 17 Afrika ölkəsinin Britaniyanın müstəmləkəçiliyindən azad olunmasını izləyib. Bu ilin əvvəlində onun varisi hazırda Kral 3. Charles birliyin keçmiş müstəmləkələrdən ibarət 50-dən çox üzvünün suverenliyinə hörmət etməyə davam edəcəyinə söz verib. Uzun ömür mənə belə razılaşmaların sakit və kinsiz şəkildə dəyişə biləcəyi təcrübəsini öyrədib. Amma keçən noyabr ayında Barbadosda dediyim kimi, dəyişməyən şeyləri heç vaxt unutmamalıyıq. Keçmiş prezident Barack Obama da başsağlığı verərkən, kraliçanın
yorulmaz, ləyaqətli ictimai xidmətindən danışıb. O, bu vəzifəni həyatının işi kimi görürdü. 70 illik hakimiyyəti dövründə o, heç bir zaman hökuməti formalaşdırmaq üçün demokratik yolla seçilmiş rəsminin təyin edilməkdən imtina edərək kral səlahiyyətindən istifadə etməyib. Ölümündən 2 gün əvvəl onun hazırki baş nazir Liz Truss-ı Şotlandiyadakı malikanəsinə dəvət edərək bunu istəməsi heç də fərqli deyildi. Texas ştatının Uvalde şəhərinin rəsmiləri deyirlər ki, cümə axşamı şəhərin Memorial Parkında atışma hadisəsi qeydə alınıb. İki dəstə arasında baş verən hadisə nəticəsində 2 nəfər yaralanıb. Uvalde şəhəri bu ilin may ayında ibtidai məktəbdə 19 uşaq və 2 müəllimin ölümü ilə nəticələnən kütləvi atışmaya səhnə olmuşdu. Hadisə ölkə boyu böyük rezonans yaratmışdı. Uvalde polisi Facebookda verdiyi açıqlamada yaralanan 2 yeni yetməni müalicə üçün cümə axşamı San Antonio şəhər xəstəxanalarına aparıldığını və onların vəziyyəti ilə bağlı məlumatın olmadığını bildirib. Polis açıqlamasında 4 şübhəli şəxsin nəzarətə alındığı və sorğu-sual edildiyini bildirib. Texas ştatının qubernatoru Greg Abbott Twitter-də dəstələr arasında baş vermiş zorakılığın Uvalde icmasını və günahsız texasları təhlükə altına atmasının qəzəb doğurduğunu yazıb. O həmçinin bildirib ki, İctimai Təhlükəsizlik Departamentinin 6 bölməsinə gecə-gündüz işləmək və şəhərlə dəstə əleyhinə mübarizə səylərini gücləndirməyə başlamaq əmri verilib. Dünyaya baxış proqramını izləyirsiniz. İqtisadçı ekspert Toğrul Vəliyev Amerikan səsində müsahibəsində dünya bazarında qıtlıq və yüksək qiymət artımının Azərbaycana təsirlərindən, o cümlədən ölkədə ərzaq təhlükəsizliyi sahəsində yaranan problemlərin aradan qaldırılması yollarından danışıb. Gəlin, belə danışaq. Ümumiyyətlə, qıtlıq anlayışı müxtəlif mənalarda bəzən istifadə olunur. Bəzən yəni, iqtisadi olaraq qıtlıq anlayışı bu tələb-təklif arasında problemlərin yaşanması və o zaman o demək deyil ki, məhsul kifayət etmir, sadəcə müəyyən müddətdə tələb daha yüksək olur, yəni ki, təklif. Var isə natural olaraq, yəni ki, kifayət etməməsi. İndiki məsələdə biz müşahidə etdiyimiz odur ki, əslində qalsa bazarda buğdan həcmi kifayətdir. Sadəcə onun çatdırılması ilə bağlı problemlər yaşanır və nəticə itibarilə qiymətlər qalxır. Baxmayaraq ki, ola bilər Ukrayna və Rusiyadan kənar digər ölkələrdən buğdan çatdırılmasına heç bir problem yoxdur. Sadəcə qiymətlər bu ümumi trendə uyğun olaraq artır və son zamanlar artıq azalmağa başlayıb. Yəni fikrimcə bu cəhətdən iqtisadi olaraq problemlər yaşanmamalıdır. Ən az aşağı-yuxarı həll olmalıdır. Bu yaxınlarda. Problem daha çox ondan ibarətdir ki, iqlimlə bağlı quraqlıq müşahidə olunur. Avropada biz görürük bunu, digər ölkələrdə, eyni Azərbaycanda da biz bunu müşahidə edirik və s. Və ola bilə gələcək illərdə ciddi sürətdə problem. Bu dəqiqə bizdə o problem yaşanmayacaq və Azərbaycan əlbəttə ki, bunu üzləşməyəcək. Ən azı biz bunun idxalı ilə məşğul. Biz sadəcə digər bazarlardan idxal etməyə, biz onsuz da Ukraynadan idxal etməyirik, Rusiyadan əsasən idxal edirdik. Yəni digər bazarlardan məcbur olacağıq, yəni müəyyən diversifikasiya etmək. Amma ümumən bu dəqiqə yox. Amma gələcək illərdə mümkündür, çünki bu əvvəlcədən də dəqiq demək çətindir bu iqlim məsələləridir. Biz dəqiq demək quraqlığı nə qədər uzanacaq, nə vaxt bitəcək və s. Aşpaz Təvəkkülün bişirdiyi yeməklər ingilis dilində fəaliyyət göstərən YouTube kanalı vasitəsilə dünyanın hər bir tərəfindən izlənilir və artıq 4 milyona yaxın izləyiciyə sahibdir. Əməkdaşımız Zeynəb İskəndərova Qəbələdə onun qonağı olub. Həm yeməklərin dadına baxıb, həm də özü ilə söhbətləşib. Mən bu kanalın elə bir ərsəyə gəlməsində bacıoğullarımın rolu çox böyük olubdu. Yəni öz restoranda bişirirdim və power kimi özüm öz yerimdə işləyirdim. Başqa yerdə power kimi işləməmişəm. Sonra bacıq uşaqları təklifi ilə, yəni ki, YouTube kanalında çəkik, ataq, yəni ki, həm əl işlərim, həm bişirdiyim yeməklər hamıya çatsın belə bir variantda. Sonra bu şey quruşandı, yəni ki, yavaş-yavaş da kanalımız bu ərsəyə gəldi. İndi də hal-hazırda bütün dünya tanıyır. İşimizi görürük, məsuliyyət daha da çox artıbdır. Olduğu kimi belə bir işlər.
Qəbələdən Zeynəb İskəndərova, Amerikanın səsi üçün. Bugün dünyaya baxışda sizə çatdıracaqlarımız bu qədər. Amerikan səsinin efirindən mən Fərid Ordiyev sizlərlə sağollaşıram. Hələlik.